Min havaya çalınır körüm tarından, min havan çalınır körüm tarından. Dünyanın ne çok ne yazıyam ben. Fesillere görünür duvullarından, ilin hem kışıyar hem yazıyam ben. Ay dinle çahargahı yaşıt katarım, ay dinle çahargahı yaşıt katarım. Könül dünyamızın serveti var, en eskerin sağ kurbanın tarı. Cabbar'ın seydi avazı yaman. Bizim yerde bu adettir ezelden. Hürmet olaya senetkara sevgilim. Bizim evde bu adettir. Senin kimi gözümde.
yaşlar kara, gözler kara, gözler kara sevginin. Ben dönmeden senin kimi, senin kimi gözümden. Kaşlar kara, gözler kara, gözler kara sevginin. Kulmaz kulmaz perişlerim ilandı, İncimlere sal boynuma dolunda. Koca dünya, koca dünya kalandı. Rahim kurban, senefkara, senefkara sevgili. Biz giderdik koca dünya, koca dünya kalandı. Rahim kurban, senefkara, senefkara sevgili. Giderim koca dünya, koca dünya galantır. Rahim kurban, senefkara, senefkara sevgilim. Teşekkür ederim bu değerli ve esrarlı çıxınıza göre Arif Bey. Bəli, əziz tamaşaçılarımız, dinləyicilərimiz, xoş gördüyünüz hər biriniz, vaxtınız xeyirli, gününüz aydın olsun. Ulu Şəhriyar yazırdı bir vaxtlar ki, çağır öz evinə fikir, qəlb və əqidə dostlarını. Bir yerə cəm olsun əsən, yel kimi bir çaya qovuşsun, neçə sel kimi birləşin, qaynayın, qarışın tamam, neçə dost qəlbində yansın bir irham. Doğrudan da hər şey məhəbbət toxumu səksən hər bir işdə, mütləq onun bəhrəsini görəcəksən. İnsan o vaxt, belə deyək də, zəhərli ağac əkir kimi meyvəsini özünə yedirdirlər. Ona görə də hər mişə, hər birinizə, hər bir işdə sevgi dolu, məhəbbət dolu işlər və günlər arzu edirik. Bu sevgi ilə də bugünkü proqramımızı açıq elan edirik. Mən həm sevincliyəm, həm həyəcanlıyam eyni zamanda. Çünki bugün çox dəyərli qonaqlarımız var həmişə olduğu kimi. Hal-hazırda mən ilk öncə musiqi qonaqlarımızı təqdim edim. Növbəti qonağımızı bir balaca intizarda saxlamış olaq. Respublikamızın xalq artisti Firuz Əliyevin rəhbərliyi etdiyi Muğam İnstrumental Ansamblı. Xoş gəlmişsiniz Firuz müəllim, dəyərli musiqiçilər və çox dəyərli ustad, artıq ustad deyək, çünki artıq neçə illərdir bu sənətdədir, həm də eyni zamanda müəllimdir. 24 saylı musiqi muğam məktəbinin muğam isimlə dərs deyir. Arif İsmailoğlu, siz də xoş gördük hər birinizi. Və samşaçılarımız hal-hazırda həm söhbətimizi siz də çox yaxşı tanıyırsınız. Onun ad və soyadı eşitildikdə istər-istəməz insanda qəribə, nostalji bir duyğular baş qaldırır. Əlbəttə ki, hər kəsin üzündə doğrudan da sonsuz bir sevgi gəlir, gözəl bir təbəssüm gəlir, ilıq bir gülüş gəlir yaxşı mənada. 35 ildə Azərbaycan Dövlət Televiziyasında bizim ana kanalımızda fasiləsiz veriliş aparıb təbiəti sevənlər bir növ uşaqlıq dövrümüzü yada salırıq eyni zamanda. Bizim Qara müəllimdir, hamı onu belə çağırır. Qara müəllim filologiya elmləri doktoru, professor, 60-dan çox təbiətə dair elmi publisistik məqalələrin müəllifi, həm də kitabların müəllifidir eyni zamanda, 20-dən çox ölkənin, hə, Qara müəllim. 20-dən çox ölkənin elm ocaqlarında dinlənilib onun əsərləri. Biz bugün də dinləyəcəyik Qara müəllimi. Qara müəllim, xoş gəlmişsiniz. Sevgi ilə sağlayın sizi. Yarım əsrdən çoxdur ki, mən hamılıqla bir halafal tutaq ilk öncə, hə, Firuz müəllim, Arif bəy. Qara müəllim, yarım əsrdən çoxdur ki, təbiətin təsnifatını həm öyrədən, həm öyrədən bizi Qara müəllim. Ümumiyyətlə, öz necədir? Öz təbiəti ilə necə yola gedir? Çoxdan da sizi görmürük, həm də bu arada darıxmışıq da sizin üçün. Mənim... Hicranı tökək ürəyimizdən buyurun. Mənim əziz... Can. Qara müəllim. Əzizin kvadratı, mənəvi nəvəm. Yadınızda da verilişlərimizin birində mən dedim, Allah baxıl deyil, yenə görüşərik. İnşallah. Çox sağ olun, çox təşəkkür edirəm ki, məni unutmamsınız. Əslində, yine de beni davet ediniz bu hoş meramlı meclise, müzik şuraslar, birleşimiz adlanır. Könül dünyamız. Könül dünyamız. Haradan tap fikirleşmiş? Ne bileyim, Qara müəllim, siz oxuya fikir gəlir. Könül dünyamız doğrudan
dərk edən adam üçün çox böyük mövzudur. Hər məsələdən əvvəl ona görə ki, gərək fikirləyəcək birinci ki, könül nə demək? Hər bir kəsin könlü onun bədənində gedən qeyri-iradi proseslərin mexanizmidir. Qeyri-iradi proseslərdə çaşbaş qalmamasıdır. Bax, bu könül dünyamız budur. Könlü geniş olan adam, yəni o qeyri-iradi mexanizmi biraz da ağlın köməyi ilə onu düzgün idarə edirsə, o adamın xoşbəxtliyinin sonu yoxdur. İstər indiki fiziki həyatında, yəni bu dünyada, istərsə o dünya deyirlər ona, qaranlıq qalır. Yəni xəyal dünyasında, yəni başqalarının yaddaşında yaşama dünyasında. O dünya deyəndə elə bilmin ki, atı minib, ya bir raketə minib gedəcək, ora baş çəkib gələcək, yox. O dünya sənin, mənim, hər kəsin öz qəlbindədir, uzaqda deyil. Əgər o bugünkü fiziki həyatında hər kəs başqalarına yaxşılıq eləməyə bacarırsa, başqalarını şad eləməyə, onların ağır işini yüngül eləməyə, bari can atırsa, hələ etməyə vəna dursun. O artıq o dünyasını genişləndirir. Yəni onun xəyallarda yaşama müddətin uzadır. Rusların bir misalı həmişə mənim yadıma düşür. Mən çox o Rusun atalar sözü hara, şərqin keçmişi hara. Əlbəttə Rusla müqayisədə şərqin qabağında baş əymək lazımdır keçmişinə görə. Onlar deyir ki, hər bir şəxsin ömrü onun qəbrinin üstünə gedən cığırı alaq basması ilə başlayır. Yəni, öldü, apardılar, dəfn elədilər, o hələ ölmək deməkdir, o hələ sağdır. O ölür o vaxtı ki, onun qəbrinin üstünə gedən cığırı alaq basır. Yəni, artıq yaddaşlardan silinib gedir. İndi o yaddaşda qalmaq üçün elə bu dünyada çalışmaq lazımdır. Elə bu dünyada, mümkün qədər bu dünyada çalışan adam yaddaşlarda qalacaq. Qara müəllim, Allah sizə can sağlığı versin. Sizin hər bir sözünüz, mən uzatdım biraz bu söhbəti. Hər bir kəlməniz. Könülə gətirirdim, qızım, könül sizin verilişin adına. Sizin veriliş doğrudan möhtəşəm verilişdir. Qeyri-iradi proseslər, əlbəttə ağıl da kömək eləyir. O çox dolaşmağa çox hazırdır, nəinki iradi proseslər. Mən əlimə beynim deyəcək, əlim yumul, əlim yumulacaq. Ona var ki, əlim yumul yumulacaq, əlim açıl, əlim açılacaq. Amma könlə ağlı var yanımda. Amma mənə denən ki, sən bir yarım saat nəfəs alması var olarsa, yahut mənə denən ki, yarım saat ürəyvə denən döyünməsin, sonra döyünər. Yahut filan qarmon qanova keçməsin, o səni çaşdırar. Mən nasıl deyir ki, nə onun hazırlanması, nə qana keçməsi, o qeyri-iradidir. Bax, belə bir dünyaya musiqi ilə, qocalarla, cavanlarla, ağıllarla, hamı ilə birlikdə birlik yaratmaqla, şadlıq yaratmaqla o qeyri-iradi prosesləri potensial imkanından istifadəyə yönəltmək onun misli yoxdur. Ona görə sizin bu veriliş daimi yaşamalıdır. Sizin bu veriliş daimi indiki şəraitdə xüsusilə xidmət eləməlidir. Hamımız deyirik ki, gəlin mentalitetimizi qoruyaq. Elə mentalitetimiz var ki, o qorumaq ehtiyac yoxdur. Nə olar? Keçikmişdən qalan qalıqdır. Məsələn, filan kəs arvad aldı. Arvad almaydı, bazarda getdi, bir kilo aldı. Arvad da aldı, dedi. Mən sual vermədən, qara müəllim, mənim bütün suallarıma cavab verir. Bu yığışdırmaq lazımdır belə sözləri. Gül kimi söz var, evləndi. Evləndi.
ev tapdı.